Salam dəyərli əziz izləyicilərimiz, hər birinizi Kərbəladan salamlayırıq. Artıq Məşəd Kərbəla qrupumuz Kərbəla şəhərindədir və inşallah ki, qrupumuzla bir yerdə gedirik İmam Hüseyn əleyhissalamın və Əbülfəzl Abbas ağanın ziyarətinə. Və burada gördüyünüz bizim möhtəşəm, gözəl otelimizdir, Kərbəlada olan otelimiz. Rasim qardaşımız da gördüm. Yaxşı, baxasız ki. Rasim qardaşımız da inşallah şüarlar deyə-deyə eşqlə İmam Hüseyn əleyhissalamın ziyarətinə aparacaq zəvvarlarımızı. Uğur Travel şirkətinə qoşulun. Sizə xidmət edən zövq alın.